Qədər verdiyimiz kimi Tarif şurasının qərarı ilə A92 növ benzinin, dizelin və suyun qiyməti qaldırıldı. Son 2 ayda baş verən bahalaşma ictimai nəqliyyatda gediş haqqının bahalaşma ehtimalını ortaya çıxırıb. Belə ki, son 1 həftədə metroda və avtobuslarda gediş haqqının 40 qəpəyə qaldırılacağı ilə bağlı iddialar səsləndirilir. Azərbaycanda ictimai nəqliyyatda gediş haqqı 40 qəpəyə ola bilərmi? Bununla bağlı danışan iqtisadçı ekspert Rəşad Həsənov bildirib ki, yanacaqdan sonra suyun da qiymətinin qaldırılması ictimai nəqliyyatda gediş haqqının bahalaşma ehtimalını daha artırır. Ekspertlərdə və insanlarda ictimai nəqliyyatda qiymətlərin artılma ehtimalı ilə bağlı fikirlər formalaşıb. Bundan əlavə yanacağın qiyməti qaldırılsa da bu halda 100%lik fikir səsləndirmək çətindir. Amma əvvəlki dövrlə müqayisədə bu yaranan faktorlar ictimai nəqliyyatda qiymətin artırılma ehtimalını yaradıb.